Hamı dost görünür, doğma görünür. Bu qədər doğmanın yadın içində. Gündüz əldə çıraq adam gəzirəm. Mən adam tapmıram adam içində. İçimi dərd, kədər, qəm qubarı əzir. Canım div canıdır, hər dərdə dözür. Mələk maskasında canavar gəzir. Zəhər gizlənibdir badam içində. Baxıram, hər yanım hilə, yalandı. Silahsız əskərəm, əlim yalındı. Mənim döyüşməyim ölüm qalımdı. Yaşaya bilmirəm nadan içində. Çoxu adamlıqdan çıxıb görürəm. Şöhrətim kimisə yıxıb görürəm. Üzümə gülənim baxıb görürəm. Dərdim içindədir, qadam içində. Bir ömrü qəbrə dək daşımaq olmur. Səmtsiz karvanlara qoşulmaq olmur. Bilcə gün qayğısız yaşamaq olmur. Bu qədər iş verən, satan içində.